Ən sivil ölkələrin xəstəxanalarında hələ də gizli şəkildə yeni doğulmuş qız uşaqlarında qadın sünnəti əməliyyatları icra edilir. Birləşmiş Millətlər Təşkilatı bu təcrübəyə son qoymağa çağırsa da, dünyada yaşayan 230 milyon qız və qadın müxtəlif üsullarla cinsiyyət orqanlarının sünnətinə məruz qalır. Qadın sünnəti Afrika, Yaxın Şərq və Asiya başda olmaqla 30 ölkədə edilir. Bu təcrübəyə Qərbi Avropa, Şimali Amerika, Avstraliya və Yeni Zelandiyada yaşayan mühacir əhali arasında da rast gəlindiyi bildirilir. Genital sünnət qeyri-tibbi səbəblərdən vulva və ya vaginanın kəsilməsi, qismən yaxud tam çıxarılması və ya digər üsulla zədələnməsi icra edən prosedurlardan ibarətdir. Qadın sünnəti qadınların xarici cinsiyyət orqanlarının qəsdən kəsilməsi deməkdir. Bunlardan bəziləri cəmiyyət tərəfindən qəbul edilmək istəyi, dini inanclar, gigiyena ilə bağlı yanlış biliklər, bakirəliyin qorunması, qadınları evliliyin sübut etmək cəhdi, kişilərin cinsi həzzini artırmaqdır. Ümumdünya Səhiyyə Təşkilatı bildirir ki, qadın sünnətinin sağlamlığa heç bir faydası yoxdur. Əksinə, qızlara və qadınlara çoxlu zərərlər verir. Təəssüflər olsun ki, bu adəti rəsmi qadağa edəcək qanun mexanizmi hələ də yoxdur.